karın ağrıyor. Yaşar kasılara. 10 lira. Bağlamam, sen de bağladın. Yine de bağladın. Varga şey oynuyor ya Allah. Girmedim ben. Nömrə titriyir. Getdik qadi bu oyun. Yaxşı da yaxşı yax, gözləntən yüksətmə. Gözləntən. Bayılsan da mən bayılandırıram bu oyun. Yayır olsun ki mən oyadırmağa gəl. Hadi. Güllem, güllem yoktu. Gel bura, gel bura. Gel bura. Dostum bile. Deyirsən bayılsan da mən bayılan deyirəm. Şey bayqımı seçersən də rövbəşir. Orada da mı var ha? Oralıqda da mı var? Etdən kimsə mənə göz vurdu Allah haqqı. İçəri çadır. Dağı da dağıdı gedəcək boyunca görüm. Gəl burdadır, içəridədir, gəl. Gördüm bir yerini. Gəl bot çadır qabağından. Tələsmə bir dənə, bir dənə tələsmə qardaş. Okey, okey, baş üstə qardaşım. Nə deyirsən bu oyunda? Ustaşma, necə yandı? Qardım. Kano bot. Vurdular da yani. Bot aşağıdaydı, burada bot. Adam da orada. Dillem az diye brat yüreğine sıkan mı? Vurun mu onu kardeşim? Ha vurabildiğimi vur. Silahı mı sal, silahı mı sal. Adamı yandırırım, telesme. Adamı yandır sana. Solumuz da var ha. Gel bana bir tane bomb vurak. Yandı bu. Yandı o, ayalım. Gəlir, arxan gəlir ha, burdadır. Bildim, bildim. Bax ona. Gördüm. Sana var sən isə. Mədəd vəh gəldi, yenəsə dostum bilər məmlərimdən sonra. Həh, cahdım. Deməli sizi buymuş işi. Bundan sonra hər yayın əvvər qulaq səksin. Oy, oy, dostum! Mırtdaşma. Haradan, içərdən? Qabağımdan ha. Qabağını deyəndə bura. Qabağım bir yerdədir, bir qabanda. Gördüm bunun arxası qadir. Tamam, okey. Soluna support ama sağına yox. Oynamıram, narahat olma. Əcda gəl, getmə, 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 getmə. Vur oranı. Dostum, bunu bomba at. Barda, lap dibdə. Ha, bu diz dibində, sağ dibində. O məncə yerini dəyişdi, yerini. Gedib arxaya qaçdı biri. Oydu 100%. Əcda yeminmədi. Yo, əcda yeminmədi, arxaya qaçmanı gördüm. Dostum, mən pas gireyim yoxdur, ayağın deyim mi? Yaxın oyunu gördüm qabağda. Ən qabağda burad, görəsin. Oh, pis pis qilədi, oxu. Dəb yox, narahat olma, baxıram, səhə çıxanmaz. Biri şeyin çatısına çıxıram, qadın. Çatısı yoxsa içərisi, bomba atmasın. Tələsmə, verin partadan, gözlə bir dəqiqə qadın, tələsmə. Qalda sən axı, hansı qaldı? Çatçı. Çatı qaldı. Watch out! Aha. Tərəsmə. Baxıram, oyna. Dostum bilər, mən bilərəm, mən bilərəm. Hərbə sağa, kulturunu bağlar, qalx buranı. Yenə gəldi. Aha, sağa deyəm, işin sırrı buymuş, şey qadı, o vinlə olmalıdır, o vinlə ni? Nə deysən onu eləmək qadir, bu oyun günə bax. Üstümdə qardaşım, çatımda adam var, mənim dəyərli bəziz. Mırtdaşma. Dərəsmə bir dənə. Ona bomba atım. Bomba at, yox, yox olacaq, çünki canı azdır, amma sarıq oluyor.
Resmen bir daha bitmeyeyim. Atabilmedim. Ya ne oldu, bomba atma öğrenmiştin. Ceyhanma ceyhanma uyadırsan ceyhanma. Ehtiyatta ol ceyhan. Burada yatarsın. Bir de geldi kardeş. Sen tezleştir bomba zıbatılarını. Geldi solun. Cüzdü cananı burun. Ola botuymuş. Burad onun necə bombası var ki başa düşmədim. Kuşbazdı da yavuşan gel. Burad. Mən sərgirəcəm çıx burdan istəyirsən. Mən neynəməliyəm sonu eləyirsən ey sənur. Mən ayağa duranda. Qardaşım bu oyun bina alaqda. Yəni sən bayılanda mən özümü qabağa verirəm deyin bir. Bomba varsa onu partlat da qardaşım. Yox geçsin də var burası bomba. Onu nəzəbrəm partladaq bəkəm. Bir də partladmı qoyulub nəzəbrəm yanında burad. Yox vurma vurma. Vurma koy redin nəzəbrəm yanında burad. Arxan. Yox qabiyo burad. Adamdır adam. Anı. Çoxdurlar ha. İkidirlər özü. Deyirəm yuxarı görür mən çıxamıram sıxılmışam. Vardın ha. Eşek dostu. Ora bomba lazımdır brad, ata bilsən at. Hada dostum. O da yerə o da buynuzda da iki nəfərdilər brad. Am tələsmən gedirəm arxa çatıya. Yaxşı qardaş. Səfiyə. Gözlə mən burdan baxacam. Ay məsim çox olsun. Gələcəklər ha, sağ mən burdan çıxacağam sizə çüyəşə. Qəti bayıldan yazacaqdım. Sənə vururlar ola. Qardaşım deyəndə o. Qa burdan başlarım qaçıram biraz. Kim vurdun ola ya? Kitim basın, tələsməyim qardaş. Qəti tələsmə, mənə baxmırlar çünki. Bu mahının ortasında bu nə idi gəldi bunlar? Bu maşın varsa çıxa da bilərik. Bot vurmuşam. Maşın varsa çıxıya qardaş, çıx. Verirəm, arxaya çıxmışam, mən arxaya çıxmışam. Bizim maşın yoxdur qardaşım, təşkilə. Poz quran haqqı ritmim getdi bu deyə qərdim. Ritm zadda yalınmamışsın. Gəl mənə götür bura. Neynə götürüm qardaşım? Neynə sən? Rəbd oldu məndə. Maşını çəkəcəm. Tapdım. Vay oradan məni vururlar canıma bax. Ben naklamışam birini. Gəl. Maşın götür gəl bura yoxsa çıxanmayacaq. 11-i naklamışam dostuna yadınca. Mən burdan götürərsən. Watch out. Buranın üzdən lənət olmasın. Maşını sal bura brat. Görür mən. Sən canımı bas, canımı bas. Mən yox, gəl bura brat. Narahat olma. Bir dənə mənə gəl qardaşım, qulaq as mənə. Gəl bu kiti bas. Maşını sal mənə. Sür, bas mənə. Gedim basma. Nədə basma qardaşım? Orada durardın da daş qavırdı. Neyse başım bura. Allah bunların belasını versin. Saxla qadı burada. Bəs saxlayacağım usta. Maşın. Bunlar niye biz oynuyor? Bu çatmır da bunlar mı? Yəqin moda gedirdi biraz. Allah yoxa bayaq raptorla vurmuşam modda gəldi. Şimdi bura. Gözlə görüm bir dəqiqə. Gəl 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 brat oturayım mutlaşırsan. Bir tane derdimiz bu da ha Cavidan. Başka hiçbir problemimiz yok. Sey sey ya. Demişim millet biz... Bu ritmi pozurlar ay qardaş. Hala kim pozur pozsun brat oyunuma bak. Dostum, ejdaha dostum. Görmedim. Gir içeri ejdaha gel, gir içeri. Gelsin. Yukarı ne alırım? Çatır. Beşey bir kaçırlar ha. Sıkılmışam. Tam çözü kalın ya. Onira. Onira. Bağlamam, sen de bağladın yoksa? Bir de baygında. Bunlar kaşığı oynuyordu ya brad. Üçtadık yetimleri sana. Abim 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 dur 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 adam. Kapılar tezden gelir. Ehtiyat dur.
Dinozavra bindi biri. Gözde bir dinozavra. Öldür bunu. Detansın da abim. Ama tek yazdım da sen. Şu an tek yazdım ya. Vaktimi tezidir. İçeride aşağıda yere atıp gördüm kardeşim. Götürüyorum gözüme. Gireye kardeşim. Oynaya kuru. Hay Allah kol verme ha. Allah kol veriyor. Hadi bana arkasında da ben değilim kol ver. Gel. Maşımız oradaydı gördüm. Bu arada en arkasında da tepe bug'ı görsem. O burada master slime var. Baba baymış ha. Dedim bu olmuyor. Bekletiyorum. Bombala kanka, telesmiyorum. Relax. Ben arkadan vurabilirler. Canı gettim bence. Teresimi patladım onu. Patladım. Nece patlamır biraz. Benim danışarım da onun yüzüne lanet. Gel kanka gel. Çıkmak istiyorsan bırak. Go bir tane de sıkayım. Teresimi çağırdım. Ben de buram olta battım. Çıkamazsın bu anda. Çık çık. Gözde molotof var abi burada telas. Tam çıkma onda. Gel bandaj dir bandaj dir gel gel burada sen vur. Dedim çıkma da kardeşim. Allah hakkı dedim çıkma. Canım var narahat olma gelebilirsen gör. Sen en son saniye. Bağlandı ben geldim. Kardeşim Allah hakkı dedim çıkma. Dedim bandaj dir bak şarkı hani. Hayır yok sen adam vurmadın orada bir tane. Neyse vurdu neyse. Yo öyle bir öldürdün. Ha benim kilim geldi. Elə bildim mən kilim geldi. Sen de mənim baydın onu da öldürdü. Mən dedirəm mən dedim. Tabii ki. Son saniye ha. Lütfu senin gözüm şeydeydi canım. Elə bildim yoxdur canım. Gel götür şey lütfu çıxar. Gözlürüm sen. Bu arada chat onu bilirsiniz. Bak adamlar var ki heç Azərbaycanın özündə də. Baxırsan ki nisbətən mən həmin adamı tanıyıram da məsəl üçün. Mənimlə oyuna düşəndə nə olur ey həmin adamı ey brat. Elə bil ki Qadiri vursalar 6 dənə medal atacaqlar. Hə 6 dənə medal atacaqlar bu oyuna. Allah haqqı mənə çatmır. Yəni mən təkəbbür adam olsam özümü dartsam zat yenə başa düşərəm ki la yaxşı elir belə də ki vəziyyət eləmirəm ha. Brat amma Allaha şükür hər şey yerli yerində. Bacardığımız qədər mehribansızlıq. Sadəli demirəm o onsuz da boynumun borcudur mənim. Neynəməliyəm ki mən. Ha belə şeylər onda çatmır. Mən kimlərsə oyuna düşəndə qaqa elə bil ki dünyanın bir nömrəli oyunçusu düşüb bundan yoxa deyən. Dəyişir konkreti. Vuranır da adamlar çönür. Vallahi yox rank oynanırlar elə bil. Alanda yer tuturlar. Çatmır da mən Allahım da olsun sən qardaşım. Qabaqdan nəsə gördüm elə bil sağdan. Hə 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 nəsə var orada. Tutanmıram nədir çetə baxırdım. Merhabalar. Aa o diyor hadi son. Rodu da o diyor. Daha da oyna. Daha da oyna da cav. Oynadım. Oynadım aşkım. Burası sana. Vur. Vur. Kardeşim dostum. Sarjat veriyor. Narod. Oyna abi bot oyuncu. Çıktım basma. Abi hemde ya. Sarjat'a gitmemişim. Gel lazım olacağım. Gel lazım olacaksan daha doğrusu. Vurdun onu dostum. İyi daha bir tane kardeşim, en birinci mənim ölmedi. Yok haka, çok hasar verdim. Hə, yalan deyirəm. Küs sənin başıma. Ola bilər dedim, ne dedim, post çok hasar verdim ben. Bildim de, vurdum, ayağından deyip yardım. Güzel deyim. Parmağınızından deyim, onda qadi. Yok, kanka dedim, ne pişirdin de lan. Yok, çok vurdum, bak, öyle böyle vurmamışsan. Yalandan deyirsən, gözü gözlerdim. Mən sence 1200 nəfərin önünde yalan danışa bilmək için bir variantım var kardeşim. Yalandan vurdum diyeyim sana. Yok bagajeri B vurmuştum. Ece tamam bagajeri. Görmez ona. O canı bir söhbəti kimi. Canı birdi birdi. Azar verilmeyi bəstində. 3% zəratkan var meyxana gözləyirəm. Davay Zavidan. Hay gəlir gözlə bir tane benzin mağıdır. Yoxdur benzin. Hala gəl taparıq da yoldan maşın. Yoxdur oradan taparıq. Gəl kardeşin tapacaq ki. Yoxdur maşın yoxdur qabaqda baxmışam valla. Eşen o. A few moments later. Hala.
belə də əmin danışırsan, belə də əmin danışırsan, baxmışam deyir. Yoxdur aralıqda. Ay, siz arxamdaymışsınız yani. Məndə bağdaydı da qardaşım, görsən bunu deyim. Sən də yayındasan deyirlər. Məndə görsən bunu qardaşım. Aynen, aynen! En pis modu niye açmışsan gelen altıydı? Balon var idi, qadi. Vururdun şişirdi. Alamadı. Kill de, şey, kill de vermirdi özdə. Bildim, hə. onda biz rankı sırdı. Özel libik oynuyorduk. Göydə adam uçur diyorsun. Hə. Onda her anca oynamamıştım çok. Gördüm adamı, saxla, sal kilsə. Sal, bırak. Kilsədə iki nəfər var en üstündə. Ya Allah, gözdə bir dana vuracağım. Mırtlaşma da. Restim ya. Ne oluyor? Yok, bir dedim ki görmesin de bakırdım mal kimi. Gel gidelim. Torosu yadıma sal takımda o tezə çıxartdığımızı. Baxma, gələt edin. Hadi ne var senin boyumun ola? Yaxış. Düş. Maşından düşdürdüm ha, bayılma. Gel. Bombot da lağzıma. Qabağımda. Last qabağımdadır, gel. Watch out. Girdeydim səni. Last deyil. Hala oldu, getdik. Sen mahanın şey at, zafer şeyini at sonra. O zafer şey var, onu at oynama, oynayayım elə get. Onu koy. Koy da na. Bu arkadaşın sıkıntısı ne acaba? Tabii de ben kurtarmıyorum. Hadi. Ay mesela mi? Ayda mesela sen. Ya sen nece mangol insansın ki onun ayda edebilmedin de cevabından çikimi. Ay ne bileyim kardeşim, bilemedim kurtarmıyorum. Ben niye mahanın təsir aldım diye. Geçir. Ay mesela sen bıraktım ekranı zaten. Ben təmiz. Zaferi koy. Ne diyorum bunu yazdım? Koy da deyir, koy da neye gösterirsen. Ben de edebildim beni. Daha chatte de edebilirler. Ne diyorsun? Şey, tekabı ne? 4 kalmamıştı kardeşim, 4 vurmadın sen. 3. İkisini ben vurdum, birini sen. Ayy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 y
Sən mahnı yamazsın sən. Davay çaldıran. Axırıncı da AVM ilə qoyuram bura vay. Sən sağırsan burat. Əli səni qadi. Sən sağırsan mən gələrəm. Va o vuruşu vursan o mahnı nə istəyirsən qadi. Yaxşı. Yaxşı mı? Edit o mahnı ilə olsun. Anə bu AVM vuruşuna nə edəcəksən? Ay bir dəşdi, mən deyəcəm da eləyəsin ağzını. Onu düzdür edirik. Tavayla öldür deyirlər. Görək çet tabalıqdır. Deyir, sən zaman dostum biləcək. Məncə AVM-lə port qoyaq, sonra mahnı məncə kulturn olacaq. Tavayla vırsaq. Yoxlayaraq, dənə baxaraq. Bu, bu win getsə heç sənə yəni. Entkom siləndə siri olunma oyunu. Tava atlası olsa... Tava atlası olsa, məni qabağa bırax, sən silahla dur. İkimiz də tava ilə zaddan gedmir. Aha, silahla dur nədir? Hey, gördüm evdə, evdə, evdə. Kuri? Hə, hə, girdi çayı. Tam dur. Yesən tavalıqdır, gözdə. Silahla dur. Hadi, deyən bağdayım mən, kanka, deyən. Gözdə mən, kanka. Gördüm, gördüm, dur, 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 dur. Tavam var, bir dən gözdə qardaşım. Tamam. Alo, alo, tavatmalıyıq. Ay, çet sizin tava deyən yerdə nə deməyim sizə? Keçən dəfə də belə oldu. Allah bilmədi, üzr sağ. Hə, mən səs açamıram. Mən səs açamıram. Dinən yayına gəlsin. Dinən yayına gəlsin. Yayına gəl, yayına gəl deyir Qadir. Qadir getdin Qadir, Zafar şeyini at mən dediyimi. Oynayım gedim. Ala, qardaşım. Allaha qoy uşaq gəlsin. Getdi, yetir dostum. Ayıb oldu. Tutun gəldi çet bizim mahnımız anı. Qardaşım çetdə sən üzürü say başvurnaram. Allaha and olsun bilmədim Azərbaycanlısan brad. Yoxsa məni tanıyırsan da bilirsən. Haqqı vallı öpürəm əlim qolum var olsun əzizim. Kula.